Rəhman və Rəhim olan Allahın adı ilə. Allahu Teala buyurur: O gecəni, gündüzü, günəşi və ayı yaradandır. Hər biri bir məcrada üzüb gedər. Qur'an-ı Kerim Allahu Teala'nın yer üzünü insanların yaşamasına ən əlverişli və mükəmməl bir şəkildə yaratdığını bildirir. Göyləri, yeri, yer və göy arasında olan hər şeyi yaradan Allah'dır. Allahu Teala buyurur: Küfr edənlər görmədilərmi ki, göylərlə yer bitişik ikən biz onları ayırdıq və canlı olan hər şeyi sudan yaratdıq, hələ də inanmayacaqlarmı? Uca yaradıcı hər şeyi elə mükəmməl yaratmışdır ki, daha gözəlini düşünmək imkansızdır. Yaşıl ağaclar, meşələr və bitkilər Allahın insanlara verdiyi böyük nemətlərdəndir. Onlar havanı təmizləyir, insanlara həm kölgədir, həm də meyvə verir. Allahu Teala buyurur: O, göyləri və yeri misilsiz yaradandır. Bir işə hökm etsə, ona yalnız ol deyər, o da dərhal olar. Uca Allah yaratdığı bütün yaratdıqlarını insanın əmrinə və xidmətinə vermişdir. Buna qarşılıq Uca Allahın insandan istədiyi sadəcə özünə qulluq etməsi, ona heç bir şeyi şərik qoşmamasıdır. Allahu Teala buyurur: Onları silkələməsin deyə yerə də sabit dağlar yerləşdirdik və gedəcəkləri yerə yol tapa bilsinlər deyə orada keçidlər, yollar meydana gətirdik. Çaylar, dənizlər və yağışlar Allahın mərhəmətinin bir göstəricisidir. Allahu Teala buyurur: İman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan, içində əbədi qalacaqları cənnətlərə daxil edəcəyik. Yer üzündə saysız hesabsız yollar var, amma ən mühim yol Allahın doğru yoludur. Allahu Teala buyurur: Hamılıqla Allahın ipinə, İslam'a yapışın və parçalanmayın. Allahın sizə olan nemətini xatırlayın. İnsanlar binalar tikir, şəhərlər qurur və dünyada inkişaf edir. Lakin bütün bu tikililər və dünya nemətləri bir gün yox olacaq. Uca Allah Qur'an-ı Kərimdə buyurur: Dünya həyatı isə aldadıcı faydadan, həzz və əyləncədən başqa bir şey deyildir. Allahu Teala buyurur: Peyğəmbər sizə nə verirsə onu alın, nəyi də qadağan edirsə ondan uzaq durun. Allahdan qorxun, şübhəsiz ki Allahın cəzalandırması şiddətlidir. Allahu Teala buyurur: Cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Və sənə ölüm gələnə qədər Rəbbinə ibadət et. Allahın Rəsulu sallallahu aleyhi və səlləm Əfəndimiz buyurur: Mənim sünnətimdən üz çevirən kimsə məndən deyildir. Odur ki, Qur'ana və sünnəyə sarılın ki, nicat tapasınız.